Abdullah son anlarda şəhid olub. Belə yazmışlar, bir tarix belə yazır. İmam Həsənin balaca balası idi, İmam Həsənin. İmam Həsən vidalaşdı, vidalaşanda getdi qətilgaha tərəf. Gəldi düşmənlə mübarizə aparsın. Allah heç bir bacıya göstərməsin bunu. Bir bacısı Zeynəb yanmışdı, teli Zeynəbiyyədən baxırdı qardaşının vuruşmağına. Kərbəlada olanlar getmişsiniz xanım Zeynəbin, yəni ki o çıxmışsınız o Kərbəlada bir yer var teli Zeynəbiyyə. Dilə xanım Zeynəb oradan baxırdı qətilgaha. Tutmuşdu Abdullahın əlindən möhkəm şəkildə. İmam Hüseyn o hadisəni saxlayıram aşırıya. Dilə İmam Hüseyn yıxıldı yerə, yıxılanda yerə o uşaq xanım Zeynəbin əlini əlindən çəkdi, qaça-qaça gəldi qətilgaha tərəf. İmam Hüseynin gözü də bir gözü İmam xanım Zeynəbə tərəf baxırdı, bacıya baxırdı, bacı qardaşa baxır, qardaş bacıya. Dedi, bacı tutu o uşağın əlindən, qoyma gəlsin, bunlar amansızdır. Amma tuta bilmədi xanım Zeynəb, çox narahat oldu xanım da. Deyir, uşaq Abdullah qaça-qaça gəldi, qaça-qaça gəldi, diyandı İmam Hüseynin qabağında, əmican, niyə səni bu hala salıblar? Deyir, düşmən qılıncı qaldırdı ki, İmam Hüseyni vursun, bu uşaq əlini verdi qabağa. Düşmən vurdu uşağın əlindən, uşağın əli deyir, dərisində deyir, salınanıb qalmışdı, qışqırdı, əmican, vurdular məni. Qışqıranda deyirlər, İmam Hüseyn deyir, balanı sıxdı bağrına, bala, niyə gəldin axı bura? Deyir, hərmələ oradan bir tarixdə, valla, bugün oxudum, oxu çəkdi, oxuna o balanı vurdu, İmam Hüseynin qucağında qalmışdı bala. Bu, Abdullah, gedəyün Qasimin qapısına, əsas yazdığım budur. Tasua günü ki, İmam qayıtdı, dedi, hamvuz sabah şəhid olacaqsınız, İmam baxdı, gördü, Qasim elə o yana bu yana gedir. Dedi, Qasim, nə olub sənə o yana bu yana yersən? Dedi, aha, ya Əbə Abdillah, ya əmma, ənə fi mən yuqdəl, mən ölənlərin içərisində varam yoxsa yox. Bir ağdan danışırsan, sabah şəhid olacaqsınız, mən şəhid olacam yoxsa yox. Dedi, bala, ölüm necədir ki sənin üçün, ölümə münasibətin necədir? Dedi, əhla minələ əsəl, o, sənin yolunda ölmək baldan şirindir bizə. Heç nə demədi. Sabah oldu, sabah oldu, Aşura günü. Əli Əkbər də şəhid olub. Qasim gəldi, diyandı İmam Hüseynin qabağında. Dedi, əmican, dedi, bəli. Dedi, icazə verirsən gedim. İmam Hüseyn deyir, İmam Hüseyn baxdı, deyir, çox baxdı. Dedi, bala, icazə vermirəm gedəsən. Deyirlər, ən acı anlardan biridir Kərbəlanı, uşaq bir söz neynədi. Deyir, başladı İmam Hüseynin əllərindən öpməyə, düşdü ayaqlarından öpməyə. İmam Hüseyn qaldırdı yerdən Qasimi. Qaldırandan sonra sıxdı bağrına əmoğlu qardaş. Daha doğrusu qardaşı oğlu əmi elə qucaqlaşdılar, elə ağladılar, hətta xuşi aleyhima. İkisi də deyir, qəşkilədi yıxıldı yerə. Ondan sonra qalxdı Qasim, İmam Hüseyn qalxdı. Qasimi yola saldı. Qasim getdi döyüş meydanına. Gəldi çatdı döyüş meydanına, balaca az yaşlı uşaq necə olar? Əgər dərdiniz varsa Qasimə təvəssül edeyim. Mən bura çıxanda mənə yaxınlaşdılar, iki bala var, çox pisdi vəziyyəti. Birinin bir yaş yarımdır, birinin üç aylıqdır, birinin adı Əli Əkbərdir, birinin adı Əli Əsxərdir uşaqların. Dedi, uşaqlar çox pisdi halı, ölüm anındadılar. Yəni, bu həddə can, çox pisdi. Və təvəssül eləyin. Mən də dərdim, hacətim, sizin də hacətimiz var. Gəlin, Qasimə bu gün təvəssül eləyin. Deyir, Qasim gəldi döyüş meydanda, diyandı, rəcəz oxuyur. Sözləri bu idi. Dedi, siz bilirsiniz mən kiməm, İmam Həsənin balasıyam. Ondan sonra dedi, siz bilirsiniz mən kiməm, Hüseyn mənim əmimdir. Ay, namərdlər, niyə Hüseynə su vermirsiniz? Aha, onun balaları orada suz qalıb. Ondan sonra deyir, düşmən deyir, hücum çəkdi. Hərəsi bir tərəfdən, hərəsi bir tərəfdən deyir, Qasimi vurmağa başladı. Toz tozanaq qalxdı, bir də onu eşitdilər ki, uşaq qışqırdı oradan, ya əmma, ədrikni, əmi, gəl məni qutar bunların əlindən. Rabi deyir, İmam Hüseyn qaça-qaça getdi, qaça-qaça. Gəldi, çatdırdı özünü, toz tozanaq yatanda gördü, Qasimin başını qoyub dizləri üstünə. Deyir, elə ağlayır, sinəsin qoydu Qasimin sinəsi üstünə. Dedi, bala, məni çağırırsan, sənə hay verə bilmirəm, elə çətindir mənə. Düşmən deyir, gördü, nə edəcək bu, yenə çağıracaq Bəni Haşim ki, gəlin köməyini aparaq.
Gördük, qaldırdı Qasimi yerdən, sinəsinə sıxdı, özü aparırdı. Amma bir də onu gördük, uşağın deyir, ayaqları yerindən sürünür, Hüseynin taqəti qalmayıb aparmağa. Gətirdi, çatdırdı xeyməgaha tərəf, xeyməyə çatdırdı. Xeyməyə çatdıranda deyir, qoydu Qasimi yerə. Bir tərəfdə deyir, Əli Əkbər, bir tərəfdə Qasim. İmam Hüseyn ikisini də qucaqladı. Əli Əkbər, Qasim. Yəqin ki, o tərəfdən xanım Zeynəb gəlir. Yəqin ki, o tərəfdən bu balanın anası gəlir. Nə çəkdi xanım Zeynəb, valla mən bilmirəm. Xanım Zeynəb baxır, mənim balamı niyə bu vəziyyətə saldılar? Ələ lənətullah, ələl qavmi zalimin.